xoş gördük. Teleköşə qonağınızdır. Təsadüfən qarşıma çıxan video materialdan danışacağam sizə. Şəmkirdə 2001-ci ildən 40 hektar alma bağı susuzluqdan yanan fermerin naləsi də demək olar buna. Adam elə yanıb tökülür ki, hirsini də əməlli ifadə edə bilmir. Əli ilə yanan bağını, meyvələri göstərib deyir ki, hara getdim, neynədim, mənə kömək eləyən olmadı. Mən bu təsərrüfata su verilməsinə nail ola bilmədim. Qalırsam baxa-baxa. Bunlar neyinir? Kimi saymır? Nə qədər nəfslərinə hakim olmayan adamlar var bu ölkədə? Dövlət büdcəsindən axan milyonlarla vəsaiti necə xərcləyirlər? Nəticədə fermer təsərrüfatlar susuz qalır. Maliyyəsi batır adamların və qərara gəlirlər ki, bu ölkədə nəsə eləmək, işləmək, yaşamaq, qazandığını bura sərf eləmək olmaz. Çıxaq gedək, başqa yerdə başımıza çarə qılaq. Niyə? İndi də Rus imperiyasının işğalı altında deyilik ki, qardaşlar, deyək ki, bizi məhv eləyirlər, qoymurlar, böyüyək, inkişaf eləyək. İndi ki, özümüzük. Nə eləyiriksə, özümüz özümüzünkiləri eləyirik. Əyri oturub düz danışaq. Ölkənin baş su idarəsinin, Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin, sadə dillə desək suçuların da işinə, bu boyda çətin idarəçiliyi olan ölkənin mürəkkəb işləri arasında ölkə rəhbərliyi nəzarət edəcəksə, day nə oldu? Axı, niyə və kimə lazımdır oradakı rəhbərlər və ümumilikdə o idarə özü? Və maraqlı olan bir məsələ daha. Niyə fermerlər bir çox məsələlərdə, necə deyərlər, haça-paça qalıblar? Krediti, texnikanı, gübrələri bir yerdən götürürlər, suyu ayrı idarəyə müraciət etməlidirlər və s. Niyə bu işlərin mərkəzləşdirilmiş yeri yoxdur? Məsələn, niyə bütün məsuliyyətləri Kənd Təsərrüfatı Nazirliyi öz üzərinə götürə bilmir? Qaldı Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə. Bugün müzakirə elədiyimiz, haqqında danışdığımız məsələdə onlar hədəf deyil. Hədəf bu işlərdəki sistemsizlikdir. Düzünə qalanda ölkə suçularından elə bir ciddi şey tələb olunmur. Onlara deyilir ki, ölkənin lazımi ərazilərini lazımi qədər və zamanında sulayın. Buna şərait yaradın. Fermerlərə dəstək olun, köstək yox. Elə edin vəsaiti olan adamlar ölkədən qaçmasın. Kənd təsərrüfatının inkişafında vacib şərtlərdən biri, yəni ki, mütəxəssislər də təsdiq eləyər, su sisteminin düzgün, həm də lazımi qədər qurulmasından keçir. Yəni, müəllimlər və müəllimələr, xəttiniz yoxdursa çəkin, buyunuz çatmırsa qazın, vəsaitiniz yoxdursa dövlətdən istəyin, yox istəməyə utanırsınızsa bunu ödənişli edin, legallaşdırıb iş adamlarının, fermerlərinin öz vəsaitləri hesabına təşkil eləyin. Heç bir əyri üsula əl atmağa ehtiyac qalmasın. Yəni, hər kəs maliyyəsini ödüyüb, suyunu çəksin, işini görsün. Axı, bunu niyə problemə çeviririk? Dövlət qarşısına problem kimi çıxarırıq hər məsələni. Və onlarla adamı dövlət başçısından narazı salırsınız. Nə deyək, səlahiyyət sahibi sizsiniz, bizə qalır gördüyümüz nüansları demək. İndi deyəcəyim, bu mövzu üçün post-scriptumda sayıla bilər. Söhbətin əvvəlində bəhs etdiyim videoda Şəmkirli iş adamı həm də özü danışırdı. Telefonuna gələn zəngin melodiyası çəkdi diqqətimi. Keçmişdən gələn səslə demək olar buna. Kremlin saatının zənginin səsi əks olunmuşdu çağrı melodiyasında. Mənə görə bu bir nostalcidir, yəqin elə o fermerə görə də. Ötən günlərimi qaytarardılar nostalcisi. Ya da onda nə gözəl günlər yaşayırdı. İnsanlar bu nostalji ilə də yaşaya bilər. Yəni, nəsə bir bağlantı var keçmişə. Keçmişlə yaşamaq daha rahat gəlir adamlara. İnsanları keçmişlə yaşamağa məcbur eləyənlər nə düşünür bu haqda görəsən? İndi çoxu deyər ki, günahkar elə o fermerdir. Nostalji ilə yaşadığı üçün əsla günahkar onu bugün o vəziyyətə salanlardır. Adam pislik eləməyib ki, bütün investisiyasını Azərbaycana yatırıb. İnsanları keçmişlə yaşamağa məcbur eləyən, yaxşı gün verməyənlər nə düşünür bəs? İndi çoxu deyər ki, günahkar o fermerdir. Əsla. Günahkar onu bugünə qoyanlardır. Yəni, ölkəyə bütün yatırımını etdikdən sonra peşmançılığa da vadar eləyənlərdir. Həm də o məmurlar ki, artıq insanlara keyfləri istədiyi üçün problem yaradırlar. Məsələni sosial problem həddinə gələnəcən şişirtmək lazım bilirlər. Amma bir incə məqamı unudurlar. Onlar həm ölkənin bünövrəsini qazıyır, həm də siyasi liderə vətəndaş inamsızlığı yaradırlar. Bir az da dəqiqləşdirsək, mərhələli şəkildə ölkəni sosial partlayış aparırlar. Bu bizə, yəni vətəni, ölkəni sevən sıravi adamlara, bura yatırım eləyən yerli və xarici investorlara, elə siyasi rəhbərin özünə də
Əminəm ki, lazım deyil. Bu, ermənilər başda olmaqla xeyli yaxın uzaq qonşularımıza lazımdır. Nə deyək? Fərdi səbəblərdən və nəfsinizə hakim kəsilə bilməməyiniz üzündən. Tökün bizim olmayan dəyirmanlara suyu. Susuzluqdan yandırın məmləkəti. Fermerlərin illərlə çəkdiyi əziyyəti batırın geçsin. Deyirəm, arada başınıza bircə vedrə su töküb sizi ayıldan ola kər. Salamat qalın.